Azərbaycanda əlilliyin müəyyənləşdirilməsi meyarları dəyişir. Məsələ Milli Məclisin növbədən kənar iclasında müzakirəyə çıxarılıb. Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev bildirib ki, əlilliklə bağlı 60 qanuna 197 dəyişiklik ediləcək. Bu dəyişiklik qəbul olunandan sonra şəxsin əlillik vəziyyəti qiymətləndirilərkən ənənəvi 3 əlillik dərəcəsi deyil, orqanizmin funksiyalarının 30%-dən yuxarı pozulması meyarı əsas götürüləcəkdir. Mövcud 3 əlillik dərəcəsi kriteriyası əlilliyi olan şəxslərə münasibətdə daha geniş differensial yanaşma tətbiq etməyə imkan yaratmır. Sağlamlığın pozulmasının faizlə qiymətləndirilməsi isə şəxslərin reabilitasiya potensialının, bərpa imkanlarının, reabilitasiya vasitələrinə ehtiyacının, yaxın gələcəkdə isə sosial müavinət və pensiya təminatının faizlər səviyyəsində dəqiq differensiallaşmasına imkan yaradacaqdır. Bu dəyişikliklər zərfi qəbul edildikdən sonra sosial müavinətlər və əmək pensiyaları haqqında qanunlara dəyişiklik edilməsi nəzərdə tutulur və yaxın gələcəkdə aparılacaq islahatların növbəti mərhələsində pensiya və müavinətləri orqanizmin funksiyasının pozulma faizinə uyğun şəkildə artırmaqla əlilliyi olan şəxslərin sosial müdafiəsini daha ədalətli və etibarlı şəkildə təmin etmək hədəfinə yetişə biləcəyik. Bu qanun qəbul ediləndən sonra 800 meyar üzrə faizlər müəyyən ediləcək və Nazirlər Kabineti tərəfindən təsdiq olunacaq. Bu zaman şəxslərin özü qoyulan diaqnoz əsasında hansı faiz əlil olduğunu müəyyən edə biləcək. Həmin meyarlar Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin saytında da yerləşdiriləcək. Hər kəs bu meyarlarla tanış ola biləcək. Həmçinin iş yerlərinin ağırlığına görə pensiyaya çıxma yaşının müəyyənləşdirilməsi yeni qanunda da nəzərdə tutulub. Əlilliyin yeni meyarlarla təyin edilməsi millət vəkilləri arasında müzakirələrə səbəb olub. Bildirilib ki, dəyişikliklər 630 mindən çox insanın taleyini həll edir. Hörmətli Nazir Sahil Babayevin açıq mənbədə verdiyi məlumatlara görə indiyə dək 90 min insanın pensiyası 17 min nəfərin əlillik təyinatı ləğv olunub. Elə buradaca sual olunur. Nəticədə bu qədər vətəndaş ordusunun harada, əmək bazarında, özünə məşğul əhalinin sırasında, yoxsa işsizlərin siyasında, ya da ictimai işlər və özəl sektorda özünə yer etməsinə dair məlumatı da təqdim eləmək yerinə düşər. Nazir bəyan eləyir ki, ötən il 80 minə yaxın göndərişin 31% təmin olunub, yəni 25 min əlillik təyinatı verilib. Onların da yalnız yarısı ilkin əlillik statusu alanlardır. Nazirlik haqlı olaraq bildirir ki, bir ildə artım 12-14% ola bilməz. Doğrudur. Hətta müraciət edənlərin hamısına müsbət cavab verilsəydi belə, artım tendensiyası söyləndiyi kimi ola bilməzdi. Çünki 12 min təyinat 10 milyonluq əhalinin cəmi 0,12%-ni təşkil edir. Ötən il pandemiya və vətən müharibəsində nəticələrini nəzərə alaraq, rəqəmlərin vahimələndirici yaxud büdcə yükünün çəkilməz səviyyəsi kimi təqdim onunla bilməyəcəyini görürük. İnsanları maraqlandıran məsələlərdən biri də bundan ibarətdir ki, bu dəyişikliklər İndi əlillərə verilən müavinətlərin məbləğinə necə təsir göstərəcək? O deməli, müavinətlər kifayət qədər aşağıdır. Böyük əksəriyyəti müavinəti 200 manatın ətrafındadır. Ondan yuxarı alanlar çox azlıq təşkil edir. Qeyd edək ki, müharibə ilə əlaqədar əlilliyi müəyyən edilən şəxslər məhkəmədə verilən iddialar, mənzil və ya ev alqı satqısı dəyişdirilməsi ilə bağlı notariat üzrə dövlət rüsumu ödəməkdən azad olunurlar. Milli Məclisin plenar iclasında birinci oxunuşda müzakirəyə çıxarılan məsələ dövlət rüsumu haqqında qanunda dəyişiklik edilməsi barədə layihədə əksini tapıb.